bahar gələndə, qaranquşların səsi ətrafı bürüyəndə Elxan yada düşür. Axı o da milli ordumuzun ilk qaranquşlarından biri olmuşdu. Əliyev Elxan Xəsayoğlu 1968-ci ildə Füzuli şəhərində anadan olub. Bakı Maşın Qayırma Texnikumunu bitirdikdən sonra ixtisası üzrə sahələrin birində çalışmaq istəyirdi. Ancaq vətən sevgisi, torpaq təəssübkeşliyi onun bir istəyini arxa plana keçirir. Qarabağ müharibəsi başlayan kimi o da könüllərə qoşulur. Əvvəlcə Yuxarı Veysəli Kənd Özü Müdafiə Dəstəsi, sonra isə Füzuli rayonu Özü Müdafiə Batalyonu tərkibində bir çox döyüşlərdə iştirak edir. Yuxarı Veysəli işğal olunduqdan sonra rayonun digər kəndləri üçün də böyük bir təhlükə yaranır. Belə bir gərgin anda Özü Müdafiə Batalyonunun üzərinə böyük məsuliyyət düşür. Qızğın döyüşlər ara vermirdi. Döyüşlərin birində Elxan ayağından yaralanır. Bir müddət Bakıdakı hospitalların birində müalicə olunur. Evə buraxıldıqdan sonra isə yenə cəbhəyə üz tutur. Arazboy kəndlərin azad olunmasında böyük qəhrəmanlıq göstərir. O döyüşlərə böyük bir əzmlə, şücayətlə qatılırdı. Bu şücayət isə onun vətənə, torpağa nə dərəcədə bağlı olduğundan xəbər verirdi. O vətənini çox sevirdi. Əsl vətənpərvərlik, vətəni sevmək və bu sevgi naminə candan keçmək idisə, onda o zaman bu eşq, bu sevgi Elxanda özün ən yüksək, ən ali zirvəsinə gəlib çatmışdı. Onu tanıyanların hamısı bunu çox yaxşı bilirdi. Elxan təbiətcə deyib gülən mehriban bir oğlan idi. Həmişə çöhrəsində özünə məxsus xoş bir ifadə olardı. O, Azərbaycan ordusuna xidmət etmək ilə fəxr edirdi. Baxmayaraq ki, öz hərbi xidmətini Sovet ordusunda etmişdi. Ancaq əsl vətən xidməti onun üçün öz doğma torpağından başlayırdı. O, əsgər maaşını böyük bir həvəslə qürurla oxuyurdu. Hələ o vaxtlar milli ordumuz təzə-təzə yaranırdı. Elxan Füzulidəki hərbi hissələrin birində bölük komandiri idi. 1994-cü il, yanvarın 9-u. Rayonun Qorqan kəndi uğrunda döyüşlər gedirdi. Vəziyyət son dərəcə ağır idi. Bizimkilər mühasirəyə düşür. Elxan da onların arasında idi. O mühasirəni yarıb döyüş yoldaşlarını xilas etmək istəyirdi. Ancaq düşmən güllələri onun bu son istəyini ürəyində qoyur. Elxanın yoxluğu atası Xəsay müəllimi çox sarsıtdı. Ata günü gündən əridi, qəd qaməti əyildi. O bu yoxluğu heç cür dözə bilmirdi. Elə bil ki, atanın ruhunu bədənindən ayırmışdılar. O bir müddət xəstə yatdıqdan sonra onsuz da həyat eşqi çoxdan sönmüş gözlərini əbədiyyə yumur. Bütün bunlardan sonra ömürgün yoldaşı Təzəgün xalada heç çox yaşamır. Bu iki dərd, bu iki acı ana qəlbini tarmar edir. Bu dünyada özünü heç cürə yer tapa bilməyən ana, çox keçmir ki, onu çoxdan bəri tərk edən ruhunun uçduğu yerə qovuşur. Gülümse annem.